Rusiyanın Yaponiya çigrasığa yakın olan Kuril takım aralıda 50'den artıq hərbi əsliha qurulduğunluğu ilan kılındı. Rusiya Dövlət Müdafiye Ministerliğinin bayanatı da Kuril takım aralıda 30'a yakın hərbi əsliha qurulışının tamamlanğanlığı bayan kılıngan. Amerika Taşqı İşlər Nazirliyi Blinken dövlət içi gülünüşünə taşqı siyasətinin mühim nöqtəsi namlıq nutq sözlədi. O, Amerika yenilə dünyadakı ən güclü dövlət və iqtisad, amma Amerika texnika yaxşı qıla alaydı. Bulubmu bəzi sahələrdə Xitay qatarlıq rəqibləri Amerikağa yetişib aldı, hətta işib getdi dedi. O mundaq dedi. Amerikanın dövlət içi ul əsləhələrə məbləğ silişi Amerikanın yer şəhərindəki rəqabət gücü və təsirini qoğdaydı və östürüdü. Amerikanın diplomatiyini küçlük oranğa iqi qılışıqa yol qoyudu, həm də Xitay, Rusiya və bəzi hükümətlərinin atılmış Amerikanın çəkiniş nəzəriyyəsi önümlü qərədiyə verirdi. Biden hükümeti Belorusiya prezidenti Aleksandr Lukashenko və onun hökumətinə demokratik kişilik hüquq və əsasi erkinlikini dəpsəndə qılğanlığı səbəblik yeni cəza yürgüzüşünü qərar qıldı. Yəni bir tərəfdən, Angliyamı 2020-ci ilin 8-ci ayının 9-cu günü ötküzülgən prezident saylımının xatır günüdə Belorusiyaya yeni cəza yürgüzüşünü qərar qıldı. Xitay şifrlıq pul mədənçiligidəki ornini Amerikağa tartqızıb qoyuş aldıda. Xəbər qılınçə, Xitayının şifrlıq pul mədənçilikigə qoyğan qatıq çəkilimləri səbəblik bu sahədikilə közlərini Amerikağa tikməkdikən. Türkiyə İYİ Partiyasının Konyalıq Parlament əzası Fahreddin Yoxşəpəndi, Xitayının Ənqərədə turuşluq boş əlçıxansı tarqatqan sahədiki can namlıq hüccətlik filmgə inqaz qaytırdı. O, Ərgin Asiya Radiosunun ziyaretini qıbıl qılğanda mındıq dedi. Xitayının bu filmini tarqıtışı, bulubmu Türkiyədə tarqıtışdiki ən çox məqsədə bolsa, Şərqi Türkistanda qeyrindaşlarımızğa qılğan zulüm, ziyankeşlik və ırqi qırğınçılıqını yuşuruş və cəmaət fikrini qoymaq duruş. Xitay əzəldən həqiqətə bütünlüy zidd kiladığan və yalğancılığa tolğan bu xil toqulma təşviqatlarını elib yerivatıdı. Amma o bizni bu xil yalğan təşviqat bilən hərgiz aldı yalmaydı. Beş burcaklik bina Amerika əskərlərindən Xitay virusğa qarşı vaksini əmləşini tələb qıladı. Amerika Dövlət Müdafiə Ministri Lloyd Austin əskərlərə bərgən bayanatıda ən keyin deyəndə 9-cu ayının oturulurğaca məcburi vaksini əmləşini yolğa qoyuş üçün Prezident Biden'nın təsdiqini tələb qıladığını etdi. Xitay taraqqullarının xəbər qılışca, Guangxi ölkəsinin Beihai şəhəri dəniz qırğığıda 30 yolucu oturğan bir kemi örülüb getkən, hadisədə 8 adam qaza qılğan, nurğun adam yaralanğan.